şagirdlərim. Buraxılış imtahanına artıq 1 həftə qalıb. Rəbbim, hər birinizinə zehn açılığı versin. Çalışacağam ki, hər gün ə, sınağın həllərini paylaşım. Siz də faydalanın. İkinci sınağımıza baxaq. Burada biz gördüyünüz kimi trigonometrik tənlikdir. Bunu çarpaz şəkildə vurub açacağıq. Öncəliklə qarışıq kəsri düzgün olmayan kəsrə çevirək. İki kosinus x də sinus x bərabərdir 1.3 də 1i 3ə vurub üzərinə 1 gəldə 3də 4yənəyir. Və bunları çarpaz vururuq. 3ü bu hissəyə, sürətə, 4 də isə məxrəcə vururuq. 3ü kosinus x-ə vuran da olacaq 3 kosinus x üstəgəl 3-ü həmçinin də 3 sinus x-ə vuran da olacaq 9 sinus x bərabərdir 4-ü də hər bir həddə vuracaq. 4-ü 2 kosinusa vuraanda olacaq 8 kosinus x. 4-ü sinus x-ə vuraanda üzərinə gələcək 4 sinus x. <coughs> Və bunları bir tərəfə yığacağıq. Burada 9 sinus x-dan 4 sinus x-ı çıxanda qalır 5 sinus x. Niyə çıxdım? Çünki <coughs> 4 sinus x e, bərabərliyin sağ tərəfində də sol tərəfinə keçərkən müsbət olduğuna görə mənfi olur. Ona görə 9-4 çıxırıq. E, 8 kosinus x da bu tərəfə gələndə mənfi olacaq. E, 5 kosinus x bərabərdir 0. Hər tərəfi 5-ə böləcək sinus x - kosinus x qalacaq bərabərdir 0. Və biz də xüsusi hallara gətirmək üçün biz <coughs> bunlara e trigonometrian toplama üsulunu şəklini gətirməliyik. Məsələn, sinus alfa - beta düsturuna görə əsasən nədir? Sinus alfa kosinus beta - e, sinus beta kosinus alfa. Yəni bu düstur şəklini gətirmək üçün özümüzdən argument artıracağıq. Məsələn, kök altında iki arqumentini o da nədən irəli gəlir? Belə bir düstur var ki, uşaqlar a sinus x + b kosinus x bərabərdir 0-a. Buradan biz ən kiçiyən, böyük qiymətləri tapmaq üçün kökün altında sinusla kosinusun əmsallarını kvadratə yüksəldirik. Və gördüyünüz kimi Və gördüyünüz kimi, burada ən kiçik, ən böyük qiyməti tapmaq üçün müsbət-mənfi, yəni bu şəkildə tapılır. Biz də sinus iz, x, kosinus x-in əmsalları 1 olduğuna görə, kök altında 1-in kvadratı + 1-in kvadratı kök altında 2 eləyəcək. Ona görə arqumenti biz 2 kimi yazırıq və bu kök altında 2-ni elə şəkildə yazacağıq ki, vuran da elə 1-in özü eləsin. Onu da ancaq kök altında 2-yə vuran da 2 iki eləyəcək. 2-yə də bölək 2 bir eləsin. Kök altında 2 sinüs x bu şəkildə çıxsın. Yenə kök altında 2 bölünsün 2 kosinus x bərabərdir 0. Yəni ki, burdakı baxın, fikir verin. Kök altında 2-ni kök altında 2-yə vuran da 2 eləyir, 2-ni də 2-yə böləndə 1 eləyir. Yəni özü e, biz sadəcə özümüzdən arqument artırdıq ki, bax bu şəkildə gəlsin. Yəni Bu, altında √2 altında 2/2 hər tərəf sonsuzda bu 0-a bölünür, yəni tənliyin içi qalır, mötərizənin içi qalır. Kök altında 2/2-nin mən kosinus π/4 kimi yaza bilərəm, çünki kök altında 2/2-ni kosinus 45 dərəcədir alır, yəni π/4-də. sinx olduğu kimi qalır - √2/2-ni də sinüs π/4 çünki sinusda kök2/2 pi/4 də alır. Kosinus <coughs> e, x bərabərdir 0. Fikir verin bu tənliyə gəldi. Sinus x kosinus beta. Fikir verin sinx kosinus burada pi/4-dür. Əksi yenə sinus pi/4 kosinus x. Yəni biz bu, bu şəkildə aldıq x - pi/4 şəklini aldıq bu trigonometrianın toplama düsturlarıdır. Və burada xüsusi halda sinus 0-da pi k-ya bərabər olduğuna görə x - pi bölünsün 4 pi k-ya bərabərdir. Xüsusi hallar düsturlarına baxa bilərsiniz uşaqlar. Və x-i burdan taparkən pi k-nın üzərinə pi bölünsün 4-ə gələcək. Cavablarda da baxsaq görərik ki, D bəndidir. <coughs> Növbəti misala baxaq. Növbəti misalda M-in deyir ki, hansı qiymətində A2, ə, çıx, gəl, 5, a kvadratı + m - 5a - 12 çoxhədlisinin ayrılışında vuruqlardan biri a + 3 olar. Deməli x-in biri burada x-in yerində m yazılıb, a + 3-ü gətirək yerinə qoyaq. a-nın kvadratı + m-in yerinə a + 3 qoyacağıq. a + 3 və -5-i yazırıq. vurulsun a - 12. Bura da bərabərdir 0 eləyirik. Tənlikdir, unudublar 0-ı. Və tənliyi həll eləyirik. a-nın kvadratı üstəgəl bura mötərizənin içi nə olur? a - 2 olur da, düzdür? Bu a-nı vurub açıram. a-nı a-ya vuranda olacaq a-nın kvadratı. a-nı -2-yə vuranda olacaq çıx -2a. -12 = 0. E, a kvadratlarını toplayanda olur 2a-nın kvadratı e, - 2a - 12 = 0. Hər tərəfi 2-yə bölürük, olur A2, çıxırsın a kvadratı - a - 6 = 0. <coughs> Nə çarədə səhvliyimiz olmayıb ki? Hə, buradan da Vieta görə tapa bilərik ki, deməli kökün biri 3 biri isə 2-dir çünki e, və burada 2 mənfidir. 2-ni 3-ə vuranda -6 ödür. 3-nı 2-ni toplayanda -3, -1, yəni əksi burada müsbət 1, əksi burada -1 yazılıb. Biz e, əlbəttə ki, müsbət tərəfi götürəcəyik. 3 Cəvabçının arasında ha, əmin hansı qiymətində? su tapdıqdan sonra gətirib yerinə qoyacağıq. E, a-nın kvadratı, yəni 3-ün kvadratı 9 + m - 5-i buracayıq 3-ə, yəni a harda görürsə, a-nın qiymətini gətirib yerinə qoyuruq. Çıx -12 = 0. Bura da 9 + 3m - 15 - 12 = 0. 3m bərabər olacaq. 9dan 15 çıxanda eləyir -6. -6 ilə 12 eləyir -18. m də bərabər olur. Yo, üzr istəyirəm, o tərəfə keçir, müsbət 18 olur. Və m də bərabər olur 6-ya. Yəni burada cavab olur 6. m-in 6 qiymətində. Surağam <coughs> 8 kvadratın daxilinə və xaricinə çəkilmiş dairələrin sahələrin nisbətini tapın. 8 kvadrat deyir. Məsələn, biz hələ ki bir dənə kvadratə baxaq. Bu kvadratın daxilinə və xaricinə çevrə çəkilib. Hmm, kvadratın daxilinə və xaricinə çəkilmiş dairələrin sahələri nisbətini tapın. Məsələn, daxilinə çəkilmiş, baxın, e, burada bu hissədə göstərəm sizə. Daxilinə çəkək bir dənə dairə. Burada bizim radiusumuz, e, yəni kvadratın tərəfi diametrə bərabər olacaq da, düzdürmü? E, kvadratın özümüzdən bir tərəf qoyaq, məsələn, 4 verək. <coughs> 4 verəndə radiusumuz nəyə bərabər olacaq? Radiusumuz 2-yə bərabər olacaq, düzdürmü? Yəni daxili sahəmiz nə olacaq? Sahə düsturumuz pi r er kvadratıdırsa, bu da r-in kvadratı olacaq 4 pi, düzdürmü? ə indi isə xarici çəkilmiş xarici çəkilmiş çevrəni tapmaq üçün radiusunu. Xarici çəkilmiş çevrən radiusu kvadratdır. Onun diametrinə bərabərdir. Biz demişdik ki, tərəfimiz 4dür. Tərəfimiz 4düsə, uşaqlar, bu 90 dərəcədir və 90 tən yarı bölünəcək 45 45 olacaq. Demişik ki, əgər 45 dərəcə bucağın qarşısı 4düsə, 90-ın qarşısı 4 kök 2 qədərdir. Və əgər ə, diametrimiz 4 kök 2düsə, onda radiusumuz olacaq 2 kök 2 düzdürmü? Və bunun da sahəsi olacaq. Kvadrata yüksətsək 4-ü də 2-yə vuranda 8π olacaq. Və bizdə deyir ki, daxilinə çəkilmiş e, daxilinə və xarizənin çəkilmiş dairənin sahələri nisbəti. Yəni birinci daxilinə dediyinə görə biz bu 4π-ni bölməliyik 8π-yə. 4π-ni 8π-yə böləndə π-lər gedir, cavab olur 1/2, yəni 0.5. 0.5 E bəndi. <coughs> B kiçikdə 0 olarsa, kök altında 12ab-nin kvadrat ifadəsindən vuruğu kök işarəsi altından çıxarın deyir. Baxın, biz demişik ki, cüt qüvvət olanda moduldadır çıxır. 12 4 vursun 3 kimidir. Yəni parçalayaq bunu 4 vursun 3 kimi yazaq. a-nı saxlaq, b-nin kvadratı dursun. 4-dən 2 çıxır 2 3 qalır kökün altında a da qalır amma b modulun içində çıxır çünki cüt qüvvətdir cüt qüvvətlər həmişə modulun içində yazılır kökün altında 3a isə qalır yerində Sonra şərtdə baxırıq ki burada b mənfi ədəd görünür deməli moduldan mənfi olaraq çıxacaq olacaq -2b kök altında 3a Növbəti 5-ci misala baxacağıq. Növbəti 5-ci misalda bizə deyir ki, vektorlardan hansı vahid vektordur. Vahid vektorlar hər zaman kvadratə yüksəltdikdə, topladıqda bərabər-bərabər olan vektorlardır. Kökün altında, yəni düsturu bu şəkildədir: x1-in kvadratı + y1-in kvadratı bərabər olmalıdır 1-ə. Məsələn, A bəndini yoxlasaq, uşaqlar, A bəndində biz kökün altında 2-nin kvadratının üzərinə 3-ün kvadratını gələndə 4 + gəl 9 eləyir, o da kökün altında 13 eləyir. Yəni 1-ə bərabər olmadığına görə A bəndə ola bilməz. Deməli, burada bir dənə yeganə D bəndidir ki, 1-in kvadratının üzərinə 0-ın kvadratı elə 0-dır, 1-ə bərabər olacaq. 6-cıda ə bizə deyək ki a vektoru ilə b vektoru koordinat oxu lay üzərindədir və burada da onun uzunluğunu tapdayım. Birinci baxırıq a-nın koordinatları Hansılardı? A-nın koordinatları, əgər e, x-i 9-da kəsibsə 9'dur. y-in qiyməti əgər göstərməyibsə, deməli y burda 0'dır. Növbəti B-nin koordinatlarına baxsaq, y-i 12-də kəsib, deməli x-imiz 0'dır. 0 12 qiyməti. Bunları tapdıqdan sonra biz bunları toplamalıyıq. Toplayarkən 9-un üzərinə 0 gələndə eləyir 9. 0 üzərinə də 12 gələndə eləyir 12. Və mütləq qiymətini tapmaq üçün kökün altında hər birini kvadratə yüksəldib tapacayıq. Yəni 9-un kvadratı 81 + 12-nin kvadratı 144. Bunları da toplayarkən e, 225 eləyir. 225-dən də cavab 15 çıxır. Cavab olur 15. <coughs> 7-ci də uşaqlar bu şəkildə verəndə fikir verin e, sürət hissəsində dəyişən yoxdur deməli biz burada e, kök6 ifadənin mənfi olub olmadığını yoxlamalıyıq bilirik ki kök6 ifadənin e, özü müsbət olmalıdır ki mənası olsun mənfi olanda mənası olmur fəkir verin burada 5. Kökün altına salsaq, kök altında 25 - kök altında 26 olacaq. Bu da e, sürətin mənfi olduğunu bildirir bizə. O zaman gələn məxrəc də mənfi olsun ki, mənfi mənfiyə bölünəndə müsbət olsun. Yəni kök altı ifadənin mənası olsun. Ona görə biz məxrəci 2x - 9-u ə e, kiçikdir 0 götürəcək. Yəni mənfi ədəd kimi götürməliyi 0-dan kiçik ki √6 ifadə müsbət olsun, ciddi 0. Əgər √6 ifadə olmasaydı, biz məxrəci fərqlidir 0 götürəcəyidi. √6 ifadə olduğuna görə ciddi ciddidir. Kiçik 0 götürürük və buradan 2x kiçikdirsə 9-dan, x də kiçik olacaq 9-u 2-yə böləndə 4.5. Bu da o deməkdir ki, mənfi sonsuzluq 4.5, yəni 4.5-dan kiçik qiymətlər. <coughs> Sura burada faktorial mövzusudur. Faktorialda 10 faktorial bölünsün 9. Biz 10 faktorialı 9 faktorial vurulsun 10 kimi yaza bilərik. Və burada 9 faktoriallar gedəcək. 9 faktorialı da 8 faktorial vurulsun 9 kimi yazsaq, burada da 8 faktoriallar gedəcək. Yerdə qalacaq 10 - 9. O da edir 1. Sonra Növbəti 9-cu misala baxaq. 9-cu misalda müxtəsər vurma kimi biz e, sinus və kosinussa atsax, yəni sinus kvadratı alfa - kosinus kvadratı alfa eləcə də sinus kvadratı alfa / kosinus kvadratı alfa kimi yazsaq Çünki bu fikir ver A kvadrat - B kvadrat düsturu kimi idi. Sadəcə 4-ü biz kvadrat kimi yazdık. Sinus 4 alfa-nı da 2 sinus 2 alfa kosinus 2 alfa yaza bilərik. Çünki bu ə, qaydanı da yəqin ki bilirsiz. Çünki mütləq bilməlisiz ki 2 ə, sinus alfa kosinus alfa ə, sinus 2 alfa-ya bərabərdir sinus 2 alfaya bərabərdir. Və burada da fikir versəsiz 4 alfa olduğuna görə bu 2 alfanı 2-yə vuran da 4 alfa eləyəcək. Ona görə <coughs> biz orada 2 alfa yazdık. Burda toplaması 1 bir verir. Biri də nəyə vursaq, ədədin özü eləyəcək. Biz bilirik ki, kosinus kvadratı alfa çıxılsın sinus kvadratı alfa bizə kosinus 2 alfa-nı verir. Ona görə bunların yerin dəyişəndə olacaq mənfi kosinus 2 alfa. Aşağıda da 2 sinus alfa sinus 2 alfa kosinus 2 alfalar gedəcək. Yerdə qalacaq mənfi 1 çünki yuxarıda 1 qaldı. 1 bölünsün 2 sinus 2 alfa. Bunlar çətin misallar deyil, əziz uşaqlar əsas diqqətələ bilər və düsturları əzbər bilmək lazımdır. y = 2 cos x + 2 sin x funksiyasının ən kiçik qiymətini istəyir bizdən. Biz burada öncəliklə y = 2-ni mötərizədən xaricinə çıxarırıq. cos x / sin x deyə. Və ən kiçik qiymətini tapmaq üçün biz e, birinci bunları e, e, eyni güvvətə gətirməliyik. Eyni hə e, daha doğrusu, ən yaxşısı uşaqlar burda. Bir, e, birinci misalı izah edərkən mən sizə belə bir qayda dedim ki, a sinus alfa + b kosinus alfa kimi düstur verəndə burada biz ən kiçik qiymət deyəndə, yəni mənfini istəyir, kökün altında sadəcə sinusun əmsalı ilə kosinusun əmsalını kvadratda yüksəldəcəyik. Bu düsturu bildiyimiz halda biz də burada ikiləri kvadratda yüksəldəcəyik. 2-nin kvadratı + 2-nin kvadratı O da 4 + 4 kökün altında 8 eləyir və olacaq 8 4 vurulsun 2-dən 4-dən 2 çıxacaq. 2 kök altında 2 və bu mənfi olacaq. Ən kiçit deyəndə mənfi olur. Ən böyük deyəndə müsbət qiymət kimi götürürük. Sonra oturacaqların fərqi 6, iti e, bucağının kosinusu 8/3 olsun. Bərabər yanlıs trapesiyanın daxilinə çevrə çəkilmişdi. Trapeziyanın perimeterini tapın deyir. Bir trapesiya çəkək. <laughs> Bu trapesiya bərabər yanlıdır və oturacaqların fərqi 6-dır. Yəni a - b-miz 6-dır. E, bura a verək, bura b verək. <laughs> Bu, e, i̇ti bucağın kosinusudsa, biz bilirik ki, e, trapesiyada iti bucaq e, oturacağın bucağıdır və buranın bir hündürlük çəkəcəm. Bir hündürlük çəkdim və buranın kosinususu, yəni alfası, kosinus alfamız əgər 8/3-dürsə, biz qayda ilə bilirik ki, kosinus nə deməkdir? Bitişi katetin hipotenusa nisbətidir. Deməli, bitişi katetimiz 3 imiş, hipotenumuz nə imiş? 8 imiş. Beləliklə biz yan tərəflərini tapbış oldu. Yan tərəflər əgər 8-dirsə və bu qaydanı da bilirik ki, ə, trapesiyada ə yan tərəflərin ıı, cəmi oturacaqların cəminə bərabərdir və burada 80816dsa, digər tərəfdə deməli 16dir. 16-nı 2-yə vuracağıq, perimeter olacaq 32. Bu şəkildə, yəni heç buna fərqi ehtiyac qalmadı. Ən asan üsulla tapmış olduq. <coughs> Sonra sahə o n p-ni bizə 16 verib bu hissəni Biz bilirik ki, düzbucaqlı üçbucaqda <coughs> diaqonallar e, bərabər olur. Yəni bunların e, bölündüyü sahələr bərabər olur, daha doğrusu. Hər biri hər bir sahə 4 bərabər sahəyə bölünür, hər bir hissə. Və əgər burası 16-dırsa, bizdən də MNK-nı istəyirsə, bax bu hissəni istəyirsə, 2 dənə sahə deməkdir. Deməli 16 * 2 32 olacaq cavab. Suram 13-ə baxaq. 13-də y-nin hansı qiymətində deyir ki, ədədlər həndəsiyə silsilənin ardıcıllı hədləri olar. Həndəsi silsilədə belə bir qayda var, uşaqlar. A B1-nə yazaq. B1 B1 B2 b3 ardıcıl silsilədirsə, əgər biz bunun orta həddini tapmaq istəyiriksə, b2-nin kvadratı bərabər olur b1 vurulsun b3-ə. Biz də eyni ilə bunu b1 kimi bu b1 olarsa, bu b2, bu da b3 olarsa, deməli ortadakı həddin kvadratı kök altında 9 + y-nin mötərizə kvadratı bərabər olacaq yan tərəflərin hasilinə. 2-ni 5-ə vurduqda 10 eləyir ə kök altında y də y-ə vuranda y eləyir. Burada da bilirsiniz ki kvadrat kökü aparır. 9 üstə y bərabər olur 10 y-ə. Burada ən yaxşısı cavablara diqqət eləyin uşaqlar. 0 qoyarıqsa 9-un üstünə 0 gələndə 9 eləyir, amma onu 0-a vuranda 0 eləyir. Yəni bərabərlik alınmır. B-ni qoyanda 9-un üstünə 3 gələndə 12 eləyir, amma onu 3-ə vuranda 30 eləyir. Yenə bərabərlik alınmır. Ancaq 1-i qoyarkən 9-un üstünə 1 gələndə 10 eləyir, onu da 1-ə vuranda 10 eləyir. Yəni bərabərlik ödəyir. Deməli cavab 1-dir. <coughs> Sonra a-nın neçə natural qiyməti 1/5, 45/a, 9/a şərtini ödəyir? Biz bu tip misalları gördükdə həmişə məxrəcləri bərabərləşdirməliyik. 5-i də 45-ə, 9-u da 45-ə gətirəyik. 5-i 45-ə gətirmək üçün 9-a vururuqsa, sürəti də vururuq, olur 45-də. Oy. Üzr istəyirəm. Olur 45-də 9 kiçikdir 45-də a. Bu da kiçikdir, 9-u da 45-ə gətirmək üçün 5-ə vurursamsa, 4-ü də 5-ə vururam, olur 45-də 20. Və <coughs> bizə yuxarı hissə lazımdır. 9a kiçikdir 20, yəni a-nın ala biləcəyi natural qiymətlər hansılardı? Əlinizdə də saya bilərsiniz, ya da qısa olaraq 20-dən 9 çıxıb və 1 çıxacaqsınız, cavab olacaq 10. Niyə 1 çıxıram? Çünki 9-la 20 daxil deyil, ciddi kiçik göründüyünə, kiçik bərabər olsaydı burada uşaqlar. O zaman üzərinə 1 gələrdi, özləri də daxil olardı. Amma ciddi kiçik olduğuna görə biz 9-la 20 saymayanda ə arada 10 dənə ədədin olduğunu tapmış oluruq. 15-də uşaqlar x kvadrat - 4-dür və x kvadrat + 2 funksiyasının qrafik vermişdir. Nöqtəsinin koordinatlarını tap. A-nın koordinatlarını istəyirsə biz deməli sürət hissəsinə baxacağıq. x kvadratı - 4-ü bərabər eləyəcəyik 0-a x kvadratı bərabər olacaq 4-ə, x də bərabər olacaq plus minus 2-yə. Biz bilirik ki, x müsbət tərəfdə kəsib, deməli x-i 2 qiymətində alacaq. y-kumuz da göründüyü kimi 0-dır. Deməli cavab olacaq 2 0. Sura 16-cı misala baxsaq, təpələri deyir ki, -8, 0, 04 nöqtələrində olan AOB üçbucağının sahəsini tapın. Bu tip olanda uşaqlar ən gözəli qrafik çəkməkdir. Baxın, hər hansı A, məsələn, bura -8-dir, düzdür? Və A nöqtəsidir. Niyə -8 yazdım? Çünki bilirsiniz ki, ilk duran yer x-dır, sonra y-dir. E, 0-da kəsir burda. B-miz e, 04 nöqtəsidir. Deməli bura 1 4 versək, bura da B nöqtəsi olacaq. B yazaq, bura 4 yazaq. E, Oumuz isə elə 0 nöqtəsində, burda kəsir. Deməli bizim üçbucağımız düzbucaqlı üçbucaqdır, düzdür uşaqlar? Bu şəkildə düzbucaqlı üçbucaqdır. E, və bunu biz e, tərəfi deməli bunun 8-dir. Bu hissəsi 4dür. AOP üçbucuğun sahəsini tapmaq üçün sahə düsturu biz bilirik ki, katetlərin hasilinin e, yarısıdır. Yəni katetlərimiz burada 8 4-dür. 8-i 4-ə vurub 2-yə böləcək. O da eləyəcək. <coughs> 8 dəfə 4-ün 32 yarısı 16. Cavab oldu 16. Sura 17-ci misala baxaq. Burada biz ə, ə, sonsuz dövrə kəsirdi, qlaşıq kəsirdi. Bilirik ki mötərizənin içi qədər 9 yazırıq. Arada qalan vergüllə mötərizənin arasında qalan ə, ə, ədəd qədər sıfır yazırıq. 90-da BA - B olacaq. Çünki normalda fikir verin 0,1 belə 1.4 olmuş olsaydı uşaqlar, biz bunu 90-da 14-1 kimi yazacağıdı. Yəni burada oldu olan ədədi bitişik yazıb və arada qalan ədədi çıxırıq. Eyni ilə BA-B yazdıq bərabərdir 9.4. Bu BA özü durduğu mövqeyə görə parçalanacaq. A təklik, B onluqdur. Yəni düşünün ki, 27 ədədini mən onluq kəsrlə toplama şəklində yazsam 20+7 yazacağam da. Eyni ilə də bu 10B + A çıxsın b şəklində yazıram. Bu b a 15-də qalıldı. Bu da -b-dir. Bölünsün 90 = 9.4. Bu hər iki tərəfi mən 9-a böləndə burada 10 qalır, burada 1 və çarpaz vururam. 1i bu hissiyə vuranda 10b-dən b çıxanda 9b + a qalır. E, bərabərdir 4ü də 10-a vuranda eləyir 40. Bizdən də fikir verin 9b + a-nı istiyirdi. Cavab oldu 40. <coughs> Sonra qablaşdırılmış malın qiyməti 85 manatdır. Qabın qiyməti malın qiymətinin 15-də 2 hissəsidir. Deməli qab və mal var. E, qabın e, qiyməti malın qiymətinin 15-də 2 hissəsidirsə, deməli mal x-dirsə, qab 15-də 2x-dır. Düzdür? Bunların da cəmi nə qədərdir? 85-dir. Toplasaq, ortaq məxrəc 15-dir. E, 2x-in üzərinə gələcək 15x bərabərdir 85. E, olacaq 15də 17x85-dirsə, x də bərabər olacaq 85-i 15-ə vurub 17-yə böləndə yazaq elə 85 vurusunu 15 bölünsün 17. Bu 5 elir. 5-i də 15-ə vuranda 75 elir. Cavab olur 75. Sonra 19-da uşaqlar iki cür yazmaq olar. Həm bu hissəni kvadratə yüksəldərək, həm də bu hissəni ə e, ortaq məxrəcə gətirərik. Gəlin ortaq məxrəcə gətirək. A ilə B-nin ortaq məxrəci AB olacaq. AB-ni B-yə böləndə A eləyir, A-nı aya vuracaq, A-nın kvadratı üstə gəl AB-ni A-ya böləndə B, B-yə vuranda B-nin kvadratı. Bunu da biz yuxarıda e, belə bir düsturumuz var. Bunu e, əzbər bilin uşaqlar, çünki çox-çox lazım olan bir düsturdur a+b-nin mötərizə kvadratı çıx, -2ab. Burada - üstəgəl yazanda cıx. Bir dəfədə belə yazmaq olar. Tərsininə -b yazarkən gəl, +2ab kimi. Və bizə əgər burada çıxma lazımdırsa, çıxla yazacam. a-b-nin mötərizə kvadratı gəl, +2ab və aşağıda da ab bərabərdir. Qiymətləri yerinə qoyuram. a - b kök altında 12-nin kvadratı ilə 12 olacaq. 2abdirsə, hasili 2dirsə, 2-yə vuran da üstə gəl 4 olacaq. Aşağıda da ab-nin yerinə 2 yazacağam. Və salam. 12-nin üstünə 4 gələndə 16, 2-yə böləndə eləyir 8. Bu vacib düsturları da uşaqlar əzbərləyin. Mütləq bu tipdə m, misal düşür ədədin 0.8 hissəsi 0.5 hissəsinə neçə faizdir? Çox deyəndə elə 0.8 ədədi birinci ədəd nədirsə onu digər ədədə bölüb 100%-nı tapırıq. Hər tərəfə 10-a vuranda elə 5/8-dir vurulsun 100. 100-ü 5-ə bölərik, 20, 20-ni də 8-ə vurarıq, o 160 edər. Sonra 21-də <coughs> ə AB BD nisbəti 3:2 verib. Yəni biz AB hissəsinə 3k, BD hissəsinə 2k yaza bilərik. DE hissəsinə bizə 10 verib və bizdən BC-ni istəyir. Bura da 1y deyək. Yadınızda saxlayın ki, bu tip misallarda hər zaman tərəfin, kiçik tərəfin, böyük tərəfə nisbəti elə orta hissəni eee ticker hissə nisbətidir. Yəni demək istədim budur ki, burada biz 3k-nın bütöv nədir? 3k-nın üstünə 2k gələndə 5k eləyir. 3k-nın 5k-ya nisbəti bərabərdir y-in 10-a nisbəti. Burada k-lar gedir və y-i tapmaq üçün biz 10-u vururuq 3-ə, bölürük 5-ə. O da eləyəcək 6. Y-i 6 tapdıq bizə də elə BC tərəfin BC-nin uzunluğunu istəyirdi 6. Sonra növbəti misalımız qaldı mı? Bəli. 22. Şəkildə PQ düz xətti verilib və alfa stəqəbətdə 2y. Yəni biz bu, bu bunun yerinə 2 fi yaza bilərik, düzdür? Və biz bilirik ki, bu açıq bucaqdır. Bunların cəmi nədir? 180 dərəcədir. Bir fi-imiz burdadır. Digər A + B- ilə yerinə 2 fi yazarıq və 180-ə bərabər eləyərik. 3 fi-imiz əgər 180-dirsə, fi-imiz də olacaq 60. 23-dən deməli biz yuxarı hissəni kvadratə yüksətsək ə hər tərəfi kvadratata yüksətsək, birinciyinin kvadratı x-in kvadratı + 2 misli 2xy müxtəsər vurma düsturudur və + y-in kvadratı bərabər olacaq 64-ə. Və burada biz bu x kvadratı ilə y kvadratının yerinə gətirib bax bunu qoyacağıq. Yazıram 16 + 2xy Bunu unutmuruq. Üstə gəl yenə 2xy. Bax burdakı x kvadratını y kvadratının yerinə bunu yazdım. Bundan işim yoxdur. Bax bunu yazandan sonra üstə gəl 2xy yazdım = 64. Həll eləyirəm 2xy-nə 2xy-ni toplayanda 4xy eləyir. 64-dən 16 çıxacam, olacaq 48. xy də bərabər olacaq 12-yə. Sura sinifdəki 25 şagirddən 10-u riyaziyə, 8-i isə tarix dərnəyinə yazılıb. Dərnəklərə yazılan şagitlərdən 3-ü hər iki dərnəyə yazıldı. Neçə şagird heç bir dərnəyə yazılmıb? E, bu, bu tip misalların ən gözəl yolu uşaqlar, çevrə ilə həll etməkdir. Fikir verin, dərnəklərə yazılan şagitlərdən 3-ü hər iki dərnəyə yazılıbsa elə 3-ü bura yazıram və deyir ki, onu riyaziyyat. Bax, bu riyaziyyatdsa, ondan 3 çıxacam, olacaq 7. Çünki 10 dənə eləməlidir. 7 ilə 3-ün cəmi 10 verir. Sonra 8i tarix deyirsə, 8dən 3 çıxıram, deməli 5. -ə. Həqiqətən 3 ilə 5-in cəmi 8 eləyir də. Yəni bu çevrə 8 olmalıdır. 8dir. Və obşidə 25 uşaqdır uşaqlar. Cəmi neçə nəfər dərnəyə gedir, onu tapaq. 7-nin üstünə 3 və 5 gəlir. Cavab olacaq 15 və ümumi saydan 25-dən 15 çıxaraq tapırıq ki 10 nəfər heç bir dərnəyə yazılmadı. Sonuncu misalımız da ki bizim çevrə üzərindədir. Biz bilirik ki çevrə daxilinə çəkilmiş bucaq daxili bucaq e, mərkəzini və gövdəsini tapmaq üçün bu daxili bucağın 2 qatı deməkdir. Yəni 40-ın 2 qatı 80-dir. Burası 210dusa bu hissəsi və bu hissəsi 80dəsə 210 ilə 80-i toplayarıq, eliyəcək 290. Deməli bu hissə əgər bizə 290-ı verirsə, digər qalan hissəni tapmaq üçün, çünki bizdən AB qövsünü istəyir. AB qövsünü tapmaq üçün e, biz bilirik ki, tam da e, çevrə dairə 360 dərəcədir. 360-dan çıxacağı 290-ı cavab olacaq 70 dərəcə. Bu qədər uşaqlar.